Film görkəmli ictimai siyasi xadim Rəsul Quliyevin 75 illik yubileyinə həsr olunur. Ədalət və həqiqətin əsas meyarı zamandır. Elə bir gerçək yoxdur ki, gün işığı kimi gec-tez üzə çıxmasın. Tarixi hadisələr kimi böyük şəxsiyyətlərin də həqiqi qiymətini zaman verir. Mənim məqsədim Azərbaycan xalqını azad və firavan görməkdir. ...26 ildir qürbətdə yaşayan, bütün həyatını Azərbaycan dövlətinə və xalqına həsr edən, fəhləlikdən Milli Məclisin sədri vəzifəsinə qədər yüksələn görkəmli ictimai-siyasi xadim, böyük xeyriyyəçi Rəsul Quliyev. Bu ad ölkəmizdə çoxlarına tanış olsa da, barəsində çox az məlumatımız var. Yeni nəslin çoxu Rəsul Quliyevin tarixi xidmətlərindən xəbərsizdir. Odur ki, Azərbaycanın bu ləyaqətli oğlunu cəmiyyətimizə, xüsusilə də gənc nəslə tanıtmaq istədik. İnanırıq ki, bir gün xalqımız bu böyük şəxsiyyəti daha yaxından tanıyacaq və o, Azərbaycan tarixində öz layiqli yerini tutacaq. O, Azərbaycanlıdır. O, yalnız Azərbaycanlıdır. O, Amerikalı ola bilməz. O, Azərbaycanlı doğulub, Azərbaycanlı doğulub qalacaq. Övladları deyilə vətənpərvərdir. Mirvari Qəhrəmanlı, Neftçilərin Hüquqlarını Müdafiə Komitəsinin sədri. O, məndən bir kurs aşağı qutarıb, o, kimyotexnologiyanı qutarıb və mən neft mexanikanı qutarmışam və abacım, qardaşım, əzizlərim orada işləyib və zavodun bütün fəaliyyətinə bələd idim və həm də neft sektorunda vəzifədə də olmuşam və bir müddət demək olar ki, paralel işləmişik. Rəsul müəllimin 32 yaşı var idi, baş mühəndis idi. Özünüz bilirsiniz ki, o yaşda bu adamın idarə etmə qabiliyyətinə, peşəkarlığına bələd olmasa onu baş mühəndis qoymazdılar. Rəsul müəllim 34 yaşında böyük bir zavodun direktoru olub. Rəsul müəllim müxalifətlə də Rəsul müəllim idi, iqtidarla da fəhlərlə çaz, hamı ilə Rəsul müəllim idi. Bax, ən üstün cəhətdə oydu, onun görə xalq onu sevirdi. Fərəməz Cavadov, Rəsul Quliyevin keçmiş işçisi. Vətən sevən idi, torpağını, xalqını sevən idi. O, vəbşi, onda o yox dərəcəsindədir ki, o dərəcədə, məsələn, mən onu canlandıra bilmirəm ki, ondan gələ bir saat söhbət edəsən, biləsən ki, Rəsul müəllim nəyə qadirdir. Çox çətir Rəsul müəllimlə danışmaq, pis mənə demirəm. Hətta Liboy ixtisasçı adam ondan danışanda, öz də çaşmaq alır ki, görən Rəsul müəllim hansı ixtisasın yiyəsidir. Rəsulun ən çox sevdiyim xüsusiyyət milləti sevməkdir. Heydərdə də bu var idi, milləti və dövləti sevmək. Dövlətçilik uğrunda onlar ikisi də adamın Allahı var. Müxalifətdə olsam bunu deyirəm mən. Novella Cəfəroğlu, Azərbaycan Qadın Hüquqlarını Müdafiə Cəmiyyətinin sədri. Rəsulun Azərbaycana bağlılığı var. Hətta Azərbaycana yox, Rəsulun öz kəndinə bağlılığı var. Rəsul Quliyev fərqli insandır. Yəni, sıradan bir insan deyil. Ona görə yox ki, o müəyyən vəzifələrdə olubdur, spiker olubdur. Yəni, bu, bunun bir tərəfidir. Amma insan olaraq, xarakter olaraq Rəsul Quliyev həqiqətən də sıradan bir insan deyil. Zəminə Dünyamalıyeva, sabiq millət vəkili. Onun düşüncələrini öyrəndikcə görürsən ki, çox fərqli insandır, yaxşı mənada. İstəyir milləti üçün, dövləti üçün, hətta bir fərd üçün. Yəni, o adamın, mən deyərdim ki, ədalət hissi çoxdur. O yüzdən, yəni, onun o fərqliliyi də oradan gəlir. Rəsul müəllimdə bütün insani keyfiyyətlər mövcuddur. Ağasif Şakiroğlu, Gələcək Azərbaycan Partiyasının sədri. Ata kimi gözəl atadır. Müəllim kimi gözəl müəllimdir.
siyasetçi kimi güzel siyasetçidir. Özünə məxsus təbii ki, yumor qabiliyyəti var. Demək belə pis çıxmasın, biraz bəlkə qeyri-rəsmi cavab verdim, tam səmimi olsun deyə. Rəsul müəllim həm mənim siyasi liderimdir, həm aqsaqqalımdır, həm dostumdur, həm də böyüyümdür. Siyasi liderlikdən başqa, bir mənəvi aqsaqqalımdır. Mənə verdiyi onun nəsihətlər ki var, tövsiyələr ki var, doğru göstərdiyi yollar ki var, mən əminəm ki, valideynə bərabərdir. Valideyn öz evladı. Bu təkcə mənə qarşı belə deyil. Azərbaycanda onunla kontaktı olan, istənilən yeni yetməyə qarşı elədi. Tanımadığı bir gənc belə yazanda, hətta onunla şəxsi kontakta çıxır, öz tövsiyələrini verir. Rəsul Bayramoğlu Quliyev 10 dekabr 1947-ci ildə Naxçıvan Muxtar Respublikasının Culfa rayonunun Qazancı kəndində anadan olub. Bu kənddə məktəb olmadığı üçün 1953-cü ildə qonşu kənd məktəbində birinci sinfə başlayır. 1964-cü ildə orta məktəbi uğurla bitirən qəhrəmanımız Azərbaycan Tibb Universitetinə qəbul olmaq üçün Bakıya yola düşür. Lakin paytaxta qarşılaşdığı bir mənzərə onun fikrini dəyişməyə vadar edir və anidən aldığı bu qərar gənc oğlanın bütün həyatını dəyişir. Mən gəlib instituta daxil olmaq üçün ən azı bir 10 manat mənə lazım idi. 10 manat olmadan gəlmək mümkün deyildi. Bunu da bir tapa bilmirdik. Qonumların da heç bir bunu vermədi. Axırda, bilməm, anam kimdənsə borc elədi bir 10 manat ya 12 manat. Bir sözünlə gəldim. Gəldim, vağzaldan çıxdım, gördüm bir əzəmətli bina dayanıb. Azərbaycan Neft Kimyası İnstitutunun binası qədim binadır, həm də doğrudan əzəmətlidir. Mən soruşdum ki, bu nə binadır? Dedilər, bu Azərbaycan Neft Kimyası İnstitutunun binasıdır. Mən də gəlmişdim tibb institutuna getməyə. Ona görə yox ki, mən həkim olmaq istəyirdim. 100% bu belə deyil. Sadəcə olaraq tibb institutu prestij institutudur. Mən nəsə gəldim, sənədlərimi verdim Azərbaycan Neft Kimyası İnstitutuna. ...1965-ci ildə Azərbaycan Neft və Kimya İnstitutuna daxil olan Rəsul Quliyevin şəxsi həyatında da dəyişiklik baş verir. 1969-cu ildə tələbə yoldaşı Elmira Tağızadə ilə ailə həyatı qurur və onların bu nikahdan 3 övladı dünyaya gəlir. Qəhrəmanımız tələbəlik illərindən Azərbaycanın müstəqil olması uğrunda mübarizəyə başlayır. 1967-ci ildə bir qrup tələbə yoldaşı ilə birgə Müstəqil Azərbaycan Partiyasını təsis edir. Elə bu siyasi fəaliyyətinə görə 1968-ci ildə tələbə yoldaşları ilə birgə saxlanılır. Qısa müddət sonra gənclər sərbəst buraxılır. Sonralar məlum olur ki, onların azad olmasında Azərbaycan SSR Dövlət Təhlükəsizliyi Komitəsinin rəhbərlərindən biri, General-mayor Heydər Əlirıza oğlu Əliyevin müstəsna rolu olub. 1970-ci ildə Azərbaycan Neft və Kimya İnstitutunu uğurla başa vuran gənc mühəndis 1971-ci ildə o zamanki 22-ci partiya qurultay zavodunda fəhlə kimi işə başlayır. Yüksək əmək qabiliyyəti, savadı, işə məsuliyyətlə yanaşması ilə qısa müddətdə zavod rəhbərliyinin rəğbətini qazanır və cəmi bir il sonra qurğu rəisi vəzifəsinə təyin edilir. 1981-ci ildə isə direktor vəzifəsinə yüksəlir. ...88-ci ildə mən onun adını dəyişirdim. Azər Neftiyax elədim. 22 partiya qurultayını çıxartdım. Mən ümumiyyətlə, harada rəis olurdum, birinci növbədə oradakı fəhlələrin güzəranı ilə maraqlanırdım. Güzəranı nə mənada? Yəni,
yollar axtarırdım ki, necə bunların maaşını artırmaq olar. Həmin o karbamidli deparalizasiyada mən qurğu rəisi işləyəndə, o qurğuda işləyən fəhlələr, o başqa qurğularda işləyən fəhlələrdən artıq 30-35% çox maaş alırdı. Onun hamısını mən təşkil eləmişim, özü hamısı da qanunu yoluyla. Onun üçün gərək istəyəsən ki, fəhlə çox maaş alsın. Gərək çalışasan ki, fəhlə yaxşı yaşasın. Rəsul Qulyev direktor ondan sonra iş başlanıcı rəsmiyyəmdən nə oldu? O üstünlüyü çox maraqlı. Bütün qaplarda o vaxtlar yazırlar, qəbul saat neçədə, neçəyə. İş dəfə onlar yadındadır, yığışdırdamısın ki, bu nə deməkdir? 10 min fəhlə növbəyə durmalı, kim hava gəlsin, neynəsin? Mən direktoram, mənim qapım hamı yüzünü açıdı, istənilən vaxt gəlib gedə bilərsiniz. Birinci onun demokratiyadan zavodda başlaması oldu. Bu çətin vaxtda neçə mindik? Ən strateji zavodu idarə eləmək özü ilə ən böyük siyasət idi. Əntiqə Qurbanova, Azərbaycan Qadın Hüquqlarını Müdafiə Cəmiyyətinin İdarə Heyətinin üzvü. O vaxt o böyüklükdə zavodu strateji əhəmiyyətli ki, Allah uzaq eləsin, bilirsiniz neft zavodu nə deməkdir. Zavodda zərrə qədər heç bir necə deyim, hadisə, pis mənada hadisələr baş vermədi, işçilər qaçmadı, nə qədər insanlar hərbiyə getdi və onların ailələri yiyətsiz qalmadı. Həmin zavod onları maliyyələşdirdi. Rəsul Qulyev 11 il neft emalı zavoduna rəhbərlik edir. Onun bacarığı və savadı, etdiyi elmi ixtiralar sayəsində müəssisənin fəaliyyəti gündən-günə genişlənir, bir çox xarici şirkətlərlə müqavilələr imzalanır. Azərneftiyax inkişaf etdikcə, işçilərin maaşları dəfələrlə artır, sosial təminatları yüksəlir. Yüzlərlə fəhlə ev, avtomobillə təmin olunur. Onun üçün fərqi yoxdur, baş mühəndisdə yaxşı da operatordur. Onun üçün fərqi yox idi. Baş mühəndisdə operatordur, sex rəisi idi, yaxud da onun müavini idi. Onun üçün insanlar eyni idi. Atabala Həmidov, Rəsul Qulyevin keçmiş işçisi. Zavan qadrlara xüsusi diqqət yetirirdi. İstəyir ki, o asıl dövr kimdir, nəsidir, onun bazarığına görə ona qiymət verirdi və iş verirdi ona. Eləncə o mənə iş verdi və qayıq keçdi gedi, dünya görüşümü artırdı. Sonra nə lazım idi tələbatım evimdə, sonra işdə, nə tələbatım var idi. Hasan müraciət eləmişəm, ancaq hə söz deyib. Ondan mən yox söz eşitməmişəm. Rəsul çox gözəl spesialist idi. O zavodu yönətmişdi gözəl işə. İndi bu saat neftə elə belə satırıq. Amma o yağda bıraxırdı, benzində bıraxırdı, hər şey. Rəsul o zaman multimilyoner ola bilərdi. Rəsul o pulun yarısını verirdi. Onu indi çoxsu bilmirlər, biz bilirik. Çoxsunu verirdi bu millətə. O işləyən, o zavodda işləyən adamlara. O zavodda doğrudan da çalışan insanlara. Hansı indi bu saat bir dənə ya ministri, ya müəssisə müdürü, bir dənə ev tikər, deyər ki, mən bunu o fəhlələrə paylayıram. Bir dənəsini deyin də, birini deyin mənə, mən də deyim sizə. Evlər tikirdi, mebilli evlər, qurban sizə. Özü böyüyüb, özü vəzifəyə çatmışdı. Arxasında nə böyük dədəsi var idi, nə böyük, məsələn, qohum aqrəbəsi var idi ki, onu çəksin qabağa. Hamısı özü eləmişdi, onun üçün o fəhlənin qadrını bilir. Deyirlər, qazanıb milyonlar aparıb. O milyonları mən ölkədə görmüşəm. O milyonları onun işçilərindən görmüşəm. O milyonları o 1-ci Qarabağ müharibəsində iştirakçılarından görmüşəm. O milyonları mən o Milli Azadlıq Hərəkatı vaxtı meydanda oturanlarda görmüşəm. Və o milyonları kasıb küsubun əlində, çörəyində görmüşəm. Heç vaxt turizmi yox idi, zavodun işçiləri biz paxıllıq deyilirdi. Zavodun işçiləri Almanya turizminə istirahat eləməyə gedirdilər zavodun hesabına. Qribalikanın müqalibəmişdi, Adelkadra göstəriş verdi ki, kimin qızın 18 yaş çatıb, hamısından, mebellərin hamısından, kukunisini, jilu hamısını, onu gətirdi,
İkisi, birinin adı yanında kalıp Meybelin Zunda idi. O birler yadından çıkıp 90'lı illeriydi. Siz təsəvvür edin ki, hamıya onu payladı həmkarların əliyle. Əsas dedi ki, bu fəhlədə cihazı haradan tapıb aparacaq. Bu kızın yaxşı olsalsın. Gidib müraciət eləmişəm, o mənim öz uşağımı müalizə elətdir. Hansı ki bizim xəstəxanada onun gözünü çıxartmaq istəyirdilər. Mən getdim, onda Rəsul Quliyevə müraciət elədim. Hələ bir çox yaxın tanışdığımız yox idi. O dedim ki, xahiş edirəm burada nazirə, ya mavinə, deyir ki, bu xəstəxanada uşağa yaxşı baxsınlar. Hə, dedim, nə danışırsan, nə nazir, nə... Göndərdi məni xaricə, öz, mənim övladımın müalizə elətdirdi. Getdim orada gördüm Qazaxdan, başqa bölgələrdən. Xəstə uşaqlar müalizə elətdirir. Xəstə uşaqlar müalizə elətdirir. Azərbaycanlı tələbələri oxutdurur. Bunları görəndən sonra mənim özümlə asılı olmayaraq, məndə ona qarşı böyük bir məhəbbət yarandı. Əlbəttə mən lider. Amma məsələ onda deyil, o lider olmaqda deyil. Əsas məsələ ondadır ki, mən bu liderliyi heç vaxt ətrafımdakılara heç vaxt bir üzə vermirdim. Bilirsiniz, mən indi də heç vaxt bu işi görmək istəməzdim. Çünki niyə? Çünki o yanındakı özün yaxşı hiss eləmir. Sən biraz yuxarıdan danışanda. Mən istəyirəm ki, istər laf fəhli olsun, istəyir nə bilim direktor olsun, istəyir nazir, istəyir kim olur olsun. Gərək o yanındakı, məsələn o fəhlə, gərək o ministri hiss etməyək ki, bu ministri belə nəsə bundan çox bilir, nəsə bu belə buna yuxarıdan aşağı baxır. Belə bu işləri görməmişim. Rəsul Quliyevin işçiləri üçün etdiyi ən böyük və yadda qalan yaxşılıqlardan biri evsiz əməkdaşları üçün yaşayış binaları tikdirməkdir. Mənzillər təmirli, mebelləri ilə birlikdə fəhlələrə tam təmənnasız təqdim edilirdi. Bu gördüyünüz 3 binada zavodun 156 işçisi mənzillə təmin olunub. Daha 9 bina isə Bakının Murtuza Muxtarov küçəsində yerləşir. Həddən artıq çox adam evsiz, eşiksizdir. Evsiz, eşiksiz, belə gözləsən, nazirlik dikib müəyyən bir faiz evləri ayırırdı bizim zavoda, tapısdı. Onu gözləsən, bu yazıq, bugün deməli işə girən fəhlə. 25-30 ildən sonra ya ev ala, ya ev almıyor. Onun qarşısını almaq üçün mən, nəsə, Çinlilərlə, müqavilə bağladım evtiməyə. İndi bu cəmaata paylaşdırmamışdan qabaq bura içərisində santexnika qoyasın. Nə bilim, hərcüyan yer, nə bilim, belə-belə şeylər. Bunlar hamısı o sovet malları. Onları işlətmək mümkün deyilmiş. Normal insan nətər olur, onu istifadə edə bilər. Çətin bir məsələ idi. Ona görə biz onların hamısını aldıq, gətirdik Çexoslovakiyadan. Çexoslovakiyadan bütün o kafeler az yerə qoyulacaq. Nə bilim, tuvalet, əl-üzyan yer, vanlı, hamısı Çexoslovakiyadır. Keyfiyyətli. Bir ucqa yerdən gəlib 2 il yarıma Bakı şəhərində ev almışam. Məsələn, Rəsul müəllim ancaq bizim fəhlə üçün çalışırdı. Hətta o produktun tapılmayan vaxtı yadında da o Pribaltika ilə müqavilələrə bağlanmışdı. Ərzaq məhsulları gəldi. İlk dəfə italyan ayaqqabılar bizim zavodda bizim qadınlar giyib. O vaxt müqavilələr bağlıydı. Hətta zavoddakı fəhlənin tam təmin edən sonra axtarırdı həmkarların əli ilə ki, örgən hansı ailələrdə vəziyyət necədir ki, o ərzaqdan onlara da verilsin. Bununla da bitmir. Ərzağın talonla satıldığı illərdə Rəsul Quliyev işçilərinə kömək etmək üçün xarici şirkətlərlə müqavilələr imzalayır. Məhz bu əməkdaşlığın sayəsində 10 mindən artıq fəhlənin ərzaq ehtiyacı tam ödənilir. Rəsul Quliyev fəhliyə də böyük hörmətlə yanaşan, əməyə dəyər verməyi bacaran rəhbər idi. Qətiyyən yerli pərəstlik etməz, işçiyə yalnız və yalnız əməyinə, qabiliyyətinə görə qiymət verərdi. Bir dəfə bir söhbət düşdü Rəsul müəllim haqqında. Çox adam deyirdi ki, bu yerli pərəstin Naxçıvanları yığıb.
Dedim bir dənə göstərim də Naxçıvanlı Şeyx rəisə. Hərəmiz bir tərəfdənik. Məni ki tanımırdı bu adam. Mən Zavod Qarayevdən gəlmişəm. Bu Əbdürrəhman Vəzirov gələndə buna deyiblər ki, bu Cuya bu Heydər Əliyev bütün Naxçıvanları hər yerə yerləşdirir. Deməli bir dənə komissiya yaradıblar, göndəriblər Zavoda bu məşəhər zavoda. Yoxluyurlar ki, mən nə qədər bilirlər ki, mən Naxçıvanlıyam da o heç. Mən nə qədər Naxçıvanlı vəzifəyə qoymuşam. Mən düzü, mən o vaxta qədər absolut bilmirdim ki, vəzifəyə qoyduqlar hansı rayonda. Mənim üçün heç o bir əhmiyyəti də yoxdur. Normal adamdır vəsait mən götürüb qoyurdum. Nə fərq var ki, hansı rayonda. Mən mavinlərimi biri Bakılı, biri Şamaxılı, biri Zərdaplı, biri də zat şəkildi. 4 mavi. Sonra gəldik. Baş mühəndis, Bakılı. Mənlə başqa orada bir də Nazmanlı olmadı. Yoxdur. Mən deməli, böyle istəndim, özüm özümə istəndim ki, bu nətər olur mən? Heç bir Nazmanlı da işə qoymamışam vəzifəyə. Həmin onlar orada olma, mən götürdüm bir dənə vəzifə açdım. Bu deməli, istehsal rəisi. İstehsal rəisi götürdüm, orada təyin elədim. Rəfail. O Naxçıvanlıydı. onu təyin elədim, onun rəis. Onların yanında. Dedim, siz yaxşı oldu gəlmişsiniz. Mən heç bilmirdim ki, mən bu Naxçıvanlılara belə düşmənçilik eləmişəm. Rəsul Quliyev tək savadlı mütəxəssis, yaxşı direktor deyildi. O, həm də xalqına bağlı vətəndaş, uzaq görən siyasətçi idi. Azərbaycanı azad və firavan görmək onun tələbəlikdən böyük arzusu idi. Meydan hərəkatını ilk gündən dəstəkləyərək, oturaq aksiya keçirən 100 mindən çox insana çadır, qızdırıcı cihaz və ərzaq yardımı göndərirdi. İlk dəfə o meydanlara ərzaqı bizim zavod daşıyıb aparırdı. Abed vaxtı apardı, axşam apardı. Sonra xalq hərəkatında bir 17 gün axırda hamı meydanda qaldı. Gecələr biz ancaq ora ərzaq daşıyıb zavoddan aparırdıq. Ən çox ərzaq gələn Rəsul Quliyevin zavodundan gəlirdi. Daha çox tapşırıq alırdıq ki, haradan gəldi. Çünki o yeməklər də biraz qorxuluydu meydana gətirilməsi ki, Allah uzaq eləsin, necə gəlib. Gərək etibar elədiyim bir əldən gələydi o yeməklər. Meydan hərəkatı ilə bağlı başqa bir maraqlı fakt isə Azərbaycan dövlət bayrağı ilə bağlıdır. Sovet hakimiyyətinin yaşadığı və ayaqda olduğu bu dövrdə azadlıq meydanına gətirilən üç rəngli bayraqlar Rəsul Quliyevin dəstəyi ilə hazırlanırdı. Həmin vaxtlar meydana ilk bayrağı gətirdilər, balaca bir qızcığaz Nərmin. Amma sonra bayraq çoxalmağa başladı və biz maraqlandıq. Gültəkin ana bizim qadınımız idi, çox Allah rəhmət eləsin. Dedi, mənim belim əyilir səhərə qədər sizə bayraq tikməkdən. Allah gəni rəhmət eləsin, Gültəkin ana tikirdi. Və onların parçasının çoxunu Rəsul müəllim göndərirdi. Xalq hərəkatı başlayan dövrlü meydanlarda əsas bayraqlar az idi, var idi, maz idi. O Ərəfədə də bizim zavodda Rəsul müəllim yadımdadır, Almaniyadan tikiş üçün avadanlıqlar gətirmişdi. O sexdə cəmaata paltar, zad, geyimlər belə tikirdi, cəmaat ucuz qiymətə alırdılar. Hətta meydanlar bayraqların hazırlanmasına da həmin zavodda Rəsul Əliyevin o parçalar gedirdi, həm əlavə başqa yerdə tikirdi. Həm də müəyyən qədər zavodun içində tikilib, zavodun uşaqların əli ilə həmin meydanlara aparılırdı. Zavoddakı işi ilə paralel olaraq onun həm də aktiv siyasi fəaliyyəti vardı.
1990-cı ildə Azərbaycan Respublikasının Ali Sovetinə deputat seçilən Rəsul Quliyev 1993-cü ildə Prezident Əbülfəz Elçibəyin sərəncamı ilə Baş Nazirin Mavini və Dövlət Neft Şirkətinin Vice-Prezidenti təyin edilir. 1993-cü ilin oktyabr ayında isə Azərbaycan Respublikası Ali Sovetinə sədr seçilir. O, bu vəzifəni 1995-ci ilin noyabr ayına dək icra edir. 1995-ci ildə isə yeni təsis edilən Azərbaycan Respublikası Milli Məclisinin sədri seçilir. O, 11 sentyabr 1996-cı ildə ölkənin prezidentdən sonra ikinci yüksək vəzifəsi sayılan Milli Məclis sədirliyindən istifa verir və bu, ilk səsküylü istifa kimi yaddaşlarda qalır. Parlamentdə mən onun nə qədər ədalətli, deyək ki, orada müzakirələr zamanı ədalətli olduğunu gördüm. Yəni, parlamentdə müxalifat, iqtidar, bu müxalifatı buna söz verin, verməyin və yaxud da ki, deydiyinə haqsız irad bildirin, belə şeylər mən görmədim onu. Xalqın rifahını yüksəltmək, sosial təminatını artırmaq Rəsul Quliyevin əsas siyasi hədəflərindən biri idi. Milli Məclisdəki çıxışları zamanı da o bu mövzulara xüsusən toxunur, çıxış yolları göstərir və hökumətin yürütdüyü siyasəti sərt şəkildə tənqid etməkdən çəkinmirdi. Komissiya yaradaq və biz bir iqtisadi proqram eləyək 5 illiyə və bunlar il-il böləyək. Əgər bu rəqəmlərə gəlib bir çıxa bilsək, hörmətli millət vəkilləri, Azərbaycan xalqının normal həyat səviyyəsi təmin olunacaq. Bu rəqəmlərə gəlib çıxmasaq, nə qədər burada boş-boşuna danışaq ki, əmək haqqı dəvrin 2 dəqə qalxdı, qiymət 5 dəqə qalxdı, bunlar hamısı heç bir, deməli, bazası olmayan sözlər. Bu vəziyyətə gəlib çıxmağın da iki yolu var. Bunun bir demokratik inkişaf yoludur, o birisi diktatura yoludur. Nədir bu demokratiya yolu? Demokratiya yolu ondan ibarətdir ki, biz rəhbərlik eləməməliyik bu insanlara. Biz bu insanlara şərait yaratmalıyıq. Səhərdən aşıma düşünməliyik ki, necə şərait yaradaq ki, bu, burada nəzərdə tutduğumuzlara nail ola bilsin. Belə bir məhsuldarlığı, belə bir işi həyata ancaq azad insan keçirə bilər. Rəsul Quliyevin 1993-cü ildə baş verən Gəncə qiyamının yatırılmasında, 1994-cü ildə oktyabr, 1995-ci ildə isə mart qiyamlarının dəf edilməsində böyük və müstəsna rolu olub. Bu qiyamlar yatırılmasaydı, bəlkə də bugün müstəqil və qüdrətli Azərbaycan da yox idi. Bu, Rəsul Quliyevin müstəqil dövlətimizin qorunması, inkişafı baxımından ən mühüm və tarixi xidmətlərindən biridir. Məhz bu illərdə bir çox məmur Sürət Hüseynov, Mahir və Rövşən Cavadov qardaşlarından qorxduğu, kənarda dayanıb hadisələrin gedişatını izlədiyi halda Rəsul Quliyev qiyamçılarla savaşdı. Prezidentini tək qoymadı, dövlətinə və xalqına həmin çətin təhlükəli anlarda ən böyük xidmətlərini göstərdi. Belə bir hadisə də demək olmaz. Bu, belə bir dövlət çevrilişinə cəhddir. Daha doğrusu, bu cəhd silahlı şəkildə bu cəhd göstərilib və o cəhdin də qarşısına alınır. Rəsul Quliyev hər zaman dövlətçilik müzakirə mövzusu olduğu halda hər zaman dövlətçilikdən çıxış edib. İstər 1993-cü ilin Sürət Hüseynov qiyamı, Elçibəy iqtidarına qarşı, istər 1994-cü ilin oktyabr qiyamı, Heydər Əliyevə qarşı, Sürət Hüseynovun ikinci səfər, istər 1995-ci ilin mart ayında Cavalov qardaşlarının dövlətə qarşı qiyam qaldırılması, hər birində dövlətçilik baxıb maraqlarından çıxış edib. Hər birində dövlətin müstəqilliyini, suverenliyini və qanuni yolda seçilmiş prezidentini qorumaqla məşğul olub. Hətta öz həyatına risk atmaq hesabına. O vaxtlar nazir olan bəzi şəxslər var idi, onları kabinetində tapıq olurdu. Gizlənirdilər. Heydərliyimin zəhlərinə cavab vermirdilər.
dövlət aparatında yox idilər. Qorxurdular ki, birdən biz mövqe qoyarıq. Birdən Cavadov qardaşlara hakimiyyəti götürər. Qoy bir anla yoxa çıxaq görək bu hadisələr nə ilə qutarır. Tərəfsizlik nümayiş etdirəndə Rəsuliyev açıq ortaya iradə qoyub dövlətçiliyi müdafiə edirdi. Rəsul Quliyev ümummilli lider Heydər Əliyevin silahdaşı, onu dəstəkləyən bir siyasətçi idi. Bu gün də Heydər Əliyev haqqında söz düşəndə barəsində rəğbətlə danışır. Siyasi fikir ayrılıqlarına baxmayaraq, hələ də Heydər Əliyevi müasir dövlətimizin memarı və müstəqil Azərbaycanın xilaskarı kimi görməkdədir. Mən Heydər Əliyevə belə deyək, birinci o televiziya çıxışında rəğbətim vardı. Demə 87-ci ilə qədər çox böyük belə fəxrlə ona baxırdım. Mən onun deməli şəxsiyyətinə bəlkə də Azərbaycanda bir nömrəli hörmət edən şəxsim. Hər halda mənim üçün bir ikinci şəxsiyyət yoxdur ki, Heydər Əliyevin şəxsiyyətinə o cür hörmət edəsin. Və o təsbit təbii ki, 1990-cı il yanvar hadisələrində Heydər Əliyevin çıxışı, sonra bu Ayaz Mütəllibovun necə onu Azərbaycana bıraxmamaq üçün dəridən qabıqdan çıxmasını mən çox yaxşı bilirdim. Rəsul Quliyev demokratik düşüncəli şəxsiyyət, azad fikrin tərəfdarıdır. Hətta keçmiş sovet illərində belə rəhbərlik etdiyi zavodda demokratik mühit yaratmağı bacarmışdı. O nə göstəriş verdi? Dedi, bugündən mən icazə verirəm bütün sexlərdə seçki yolu ilə sex rəisləri seçilməli. Fəhlə özü seçəcək. İşləyənmədi, özü də çıxardacaqdır. Və bir də mənim adıma işə girməyə və yaxud da çıxmağa ərizə yazılmaz. Sex rəisinin adına yazır, sərbəst işləməyə bacarır. Sonra bir müddət keçəndən sonra bu Qarabağda perestroika başladı, yenidən qurma. O dövrdə tək zavodda 300-dən çox kooperativ açdı. Bütün. Niyə, məqsəd nə idi? Ancaq sərbəst işləməyə öyrənin, müstəqil olmağa öyrənin. Hətta bir hadisə baş verdi zavodda. Bir nəfəri götürüb onunla məqalə yazmışdı. O vaxt yazmışdılar. Qəraət məqalənin 3 dənə Kommunist qəzetinin yarısını yazmışdı. Hamısı da yalan. Onu zavod iclas elədi, işdən çıxartdılar. Bu xaricliydi, gəldi. Gəldi, dedi ki, niyə indi qol çəkməlidir bunun zadına? Ona dedi, məndən yazıblar, sizdən yazmayıb ki, niyə siz qərar çıxardırsınız? O qəbul eləmək, onu saxladı işə, ömrün o, nə qədər işlədi, təqayüdə gedənəcən o işlədi zavodda. Dedi, məndən yazıblar, nə olsun ki, yazıblar, fəhlədir də, nə olar ki? Qoy yazsın da, adamı tənqid eləyərlər. Və belə olub. Yəni, bunu hər adam bağışlamır. Səndən yazarlar 3 dənə məqalə. Kommunist qəzetinin yarısını yazarlar. Kommunist qəzeti deyir, özür istəyirəm, Vakrabosya qəzeti deyir. Bunun yarısını yazarlar sənin. Sonra sən gələrsən, səni kollektiv qərar qəbul eləyə, sən deyəsən, yox, mən saxlayıram ona qol çəkim. Qoy işləsin, eybi yoxdur, yazıb yaxşı eləyib. Bunu kim deyər? Şəxsən mən deyə bilmərəm bəlkə də. Bəlkə də Rəsul Quliyevin o hərəkətindən sonra mən də deyərəm. Bu mənə bir ibrətdir, bir örnəkdir. Dərs də, tərbiyə də. Rəsul Quliyev həm də böyük bir xeyrətçidir. Ona müraciət edən heç kəsi geri qaytarmaz, hər kəsə yardım etməyə çalışırdı. Fərq etməzdi, istər tibb, istər təhsil, istər elm, istərsə də başqa bir sahəyə aid məsələ olsun. Qapısı hər kəsin üzünə açıq idi. Onun məhz bu böyük xeyriyyəçiliyinin nəticəsidir ki, Hacı Zeynalabdin Tağıyev adına mükafata layiq görülmüş ilk və hələlik son şəxsdir. Millətimiz üçün, xalqımız üçün, xalqımızın oyanması üçün belə əlindən gələni, bütün var-yoxunu ortaya qoymağa hazır bir insan idi. Ağa Abdullayev, Azərbaycan Milli Elmlər Akademiyasının keçmiş işçisi. Bu vaxt mən Azərbaycan Milli Elmlər Akademiyası Əli Əzmar İnstitutunda nəşriyyatın direktoru vəzifəsində çalışırdım. Bilirsiniz, o vaxt milli şuur, milli ruhun oyandığı bir dövr idi və nəşriyyatda da yüzlərlə
çapını gözləyən kitablar yatıb qalırdı ki, bunlar millətimiz üçün lazım idi bu kitabları yaymaq, bu kitabları çap eləmək. Mən o dövrdə çox çətin idi yəni bunları çap elətdirmək. Çünki maliyyə məsələsində çoruq çəkirdi. Mənə məsləhət gördü, dostlarım məsləhət gördü ki, ümumiyyətlə Rəsul müəllimə bir yaxınlaşaq. O Rəsul müəllim o vaxt Azneftiya zavodunda, zavodun direktoru vəzifəsində çalışırdı. Mən düzü getdim Rəsul müəllimlə tanış olduq və fikrimi ona açıqladım ki, Rəsul müəllim bu akademiyada Əli İsmailin üstündə kitablar var, öz oxucusunu gözləyir, milli ruhda. Bunları alimlərimiz işləyiblər, bu kitabları çap eləmək lazımdır. Rəsul müəllim dərhal buna heç bir tərəddüd etmədən razılıq verdi. Kitabları çap elədi, elmi kitabları. Əbülfəsir Çibəyin tövsiyəsi ilə, onun tapşırığı ilə məni göndərdilər Rəsul Quliyevin yanına. Ki, bəs tələbələr var, yaxşı oxuyanlar xaricə göndərilsin. Nə köməyi dəyə bilər, nə eləyə bilər. Rəsul Quliyev dedi ki, siyahı gətirin müəllimə. 26 nəfərin siyahısını apardıq. Bir nəfər də olsun Rəsul Quliyevin hətta yaxınlarının yaxınları belə qohum əqrəbəsi yox idi. Tamamilə yaxşı oxuyan seçmişdi rayonlardan, Bakıdan. Belə maraqlan belə bir uşaqları maliyyələşdirdi Rəsul müəllim. Bu deyirdi ki, ağa müəllim, sən alimlərə, mən sənə verəcəyəm, bilmirəm, bu efirə getməlidir, getməməlidir, getsə daha yaxşı olar. Yəni, bu Rəsul müəllim əl asılığını deyir. Bir nəsə də verirdi, nəsə də verirdi, amma xeyli olurdu da, xeyli məbləq verirdi, paket halında. Deyirdi, sən aparı ver, mənim adımı yox, öz adından. Mən bunu elədim, Ziya Bünədova verəndə, Ziya Bünədova deyir, ala, mən sənə vermək əvəzinə, sən mənim kitabımı çap eləmirsən, mən sənə hörmət eləmək əvəzinə, sən mənə hörmət edirsən, deyir. Yəni bunu, o biri kitabını çap elədiyim alimlərin hamısına da o köməyi mənə elir, deyirdi, mənim adım yox, sənin adın olsun. Qarabağ savaşı zamanı da Rəsul Quliyev ön cəbhədə yaşayan əhaliyə böyük dəstək göstərir, onlara ərzaq göndərir, hətta sakinlərin təhlükəsizliyini təmin etmək üçün kəntlilərə silah da paylayırdı. O ağır günlərdə xalqın yanında olmaq, onlara mənəvi dəstəyini də göstərmək üçün özü şəxsən cəbhə bölgəsində yerləşən rayon və şəhərlərə tez-tez səfərlər edir, əhali ilə görüşür, onların problemlərini dinləyirdi. Sizə can sağlığı olsun, əfkin rəhbərin əfkəsində. Qorbaqlarınıza qaydacaq, özdəki biləsiniz. Laçın da, Şuşa da, hamısı bir yerdə. Təhfizuli Cəbrailin söhbət edir. Şəhsiz bura nələr? Hamısı, bütün. Hamısı bir yerdə, bizim torpaqlarımız, heç kim ala bilməz. Müharibənin qızğın vaxtı biz başlayırdıq. Onda iki barmaqlı əlcəklər və xalatlar tikilməyə başladı. Cəmaat onu ala bilməzdi. Elə bir siz deyin, bir necə deyim, 100 dənə, 200 dənə tikilmirdi ki, çox sayılar tikilirdi. Rəsul Quliyev də onu maliyyələşdirirdi o materialların alınmasında. 90-90-cı ildə vəziyyət gərginləşəndə Qarabağ Ağdərəni birbaşa zavod Himaliyə götürdü. Başda Umudlu kəndi olmağı ilə. O kənddə biz tibb mərkəzi tikdiyi yadındadır. Pekar yetişdiyi süt çəkildi. Onu hələ o momentdə öz nüfuzundan istifadə edib ora patrona kimi, silah kimi göndərdi. O cəmaat orada erməni ilə dayanırdı. O hələ çıxmamışdı o kənd. Ki onlar silahsız qalmamışdı. Hər şeyə əl atırdı ki, heç bir xalq orada qalsın. Bizi dəfələrlə Qarabağa göndərib. Mən özüm getmişəm. Zavod işçilərlə bərabər. Tankı zavodun əyətində çıxardıblar gəmidən, göndəriblər cəbhəyə. Bunu şahidiyik. Zavoddan bataryon düzəldiblər, göndəriblər cəbhəyə. Rəsul Quliyev ölkənin hər tərəfli inkişafını arzulayan siyasətçi idi. O, Azərbaycan kinosuna dəstək olmaq üçün bir neçə bədi filmi də maliyyələşdirərək ərsiyə gəlməsinə kömək olub. Kino rejissor Rasim Ocağov, Rüstəm İbrahimbəyov, yazıcı Anar Rızayev və digər ziyalarla tez-tez görüşür, kino sahəsinin inkişafı üçün əlindən gələni əsirgəmirdi. Məhz bu birgə əməkdaşlığın nəticəsidir ki, Təhminə və Zaur, Həm Ziyarət, Həm Ticarət, Şirbalanın Sonuncu Məhəbbəti, eləcə də başqa bir neçə film Rəsul Quliyevin maliyyə dəstəyi və qeyri-rəsmi himayəsi ilə çəkilib. Yazıq Zaur, gör məhəbbət ona nə qədər baha başa gəlir. Rəsul Quliyev düşüncəsində bir sahə yoxdur. İstəyir neftçi olsun, istəyir siyasətçi olsun, istəyir iqtisadçı olsun, istəyir mədəniyyət sahəsi olsun, istəyir elm sahəsi olsun.
Rəsul Quliyev dövlətini, millətini, vətənini sevən bir insandır. Rəsul Quliyev Azərbaycanı hər sahəsinin inkişaf etməsində maraqlı olub hər zaman. Rəsul Quliyev düşünüb, yollar axtarıb, vətəninə, millətinə daha nəyinlə tövbə verə bilsin. Önünə məqsəd qoyub tövbə verməyi və bacardığını da edibdir. İndi nə dərəcədə uğurlu alınıb, nə dərəcədə uğursuz alınıb buna tarix qiymət verəcək, Azərbaycan xalqı qiymət verəcək. Bizim qiymət verməyimiz bəlkə də ədalətsiz olardı. Rəsul Quliyev hazırda Amerika Birləşmiş Ştatlarının Florida ştatında yaşayır. 26 illik qürbət həyatında da aktiv ictimai-siyasi fəaliyyətinə davam edir. Həmçinin neft və siyasət, demokratiyaya gedən yol, həqiqətin qiyməti də daxil olmaqla 8 kitabın müəllifidir. Ən önəmlisi isə siyasi mövqeyindən asılı olmayaraq, bir dəfə də Azərbaycanın dövlət və milli maraqlarına zid addım atmayıb. Onun üçün dövlət, xalq, vətən anlayışları şəxsi ambisiyalarından qat-qat üstün yerdə dayanır. Harda olmasından asılı olmayaraq, Rəsul Quliyev Azərbaycana bütün varlığı ilə bağlı olan sadiq bir vətəndaş, gerçək vətənpərvərdir. Bugünə qədər Rəsul müəllim, mən bilən, yəni ki, hər halda mən onunla belə əlaqəm var, Amerika vətəndaşlığı götürməyib. Yəni, Azərbaycan vətəndaşı kimi qalıb. Fuad Əliyev, Azərbaycan Liberal Demokrat Partiyasının sədri. Xaricə gedənlər hamısı dərhal götürürlər həmin o dövlətin vətəndaşlığını və yaxud da ki, siyasi sığınacaq istəyirlər və s. Amma Rəsul müəllim, baxın, uzun illərdir ki, Azərbaycan vətəndaşı kimi qalıb. O, onu həqiqdən də Azərbaycanın, belə deyək də, o, sevdiyindən gəlir, yəqin ki də bu, yəni başqa cür ola bilməz. Hansısa dövlət başçısının yaxud da vəzifədə olan adamın şəxsiyyətinə toxunacaq və yaxud da ki, dövlətçiliyimizin əleyhinə olacaq kəlmələr işlətdiyini şahid olmamışaq. Rəsul Quliyev bir dəfəm də olsun Azərbaycana prosif çıxmayıbdır. O cəmiyyənin içində çox fırlanırdı. O qədər Amerikadan bizə suçlar, o qədər Amerikadan bizə təhqirlər gəlirdi. Rəsul müəllim, mən bildiyimi, heç zaman onların içində iştirak eləməyibdi. O vardı. Mən yenə də deyirəm, o gəlir dövləti sevməkdən. Qarabağ hər bir azərbaycanlı kimi Rəsul Quliyev üçün də ən önəmli mövzulardan biridir. Hətta bu barədə Qarabağ adlı kitabda qələmə alıb. Qürbətdə yaşasa da hər gün Azərbaycanı izləyir. Burada baş verən prosesləri həssaslıqla təqib edir. 44 günlük vətən müharibəsinin hər dəqiqəsində ürəyi Azərbaycanla döyündü. Şəxsi sosial media hesabından Ali Baş Komandana və xalqımıza dəstək nümayiş etdirir, bəyanatlar verir, döyüş şəraitində hər kəsi milli birliyə, həmrəliyə səsləyirdi. Amerikada yaşasa da, vətəndən uzaqda olsa da, görürsünüz, buradakılardan daha çox o elə bir ki, öz istəyini verdi, biruzə verdi və yazdı. Sevinci o cür yaşadığı kimi də prezidentə də ədalətli olaraq təbrikini bildirdi. Bu mərdliyin nümunəsidir. Vətən müharibəsi dövründə ilk verən bəyanatların mən rəsmə gəlmişdi. Orada bəyanatlarda birinci sözlər olmuşdu ki, yəni ki, müraciət etmişdi Azərbaycan xalqına ki, hamımız qoyuruq kənara müxalifət misalçiliyi və s. və birləşirik ordumuzun ətrafında, Ali Başqamanın ətrafında və mütləq hamısı bunu dəstək verməliydi. Azərbaycan xalqı hətta gecə rahat yatanda uyatmaq idi. Həyəcanla, proseslərin gedişatını gözləyirdi. Rəsul müəllim düşünürdü ki, Azərbaycan xalqının əzmi, torpaqları azad etməyə, Azərbaycan iqtidarının əzmi və şəxsən Prezident İlham Əliyevin əzmi yetərlidir. Beynəlxalq qüvvələr dayandırmasa. Və hər gün biz o beynəlxalq təzyiqləri görürdük. Fransanın təzyiqlərini görürdük, Rusiyanın təzyiqlərini görürdük. İranın təzyiqlərini görürdü, indi bəzən
adlar çekilmir ama reallık budur ki bunlar var idi. Qərb, Amerika Birleşmiş Ştatları'nın müəyyən təsirləri var idi. Azərbaycan dayanmırdı və Rəsul müəllim Azərbaycan ordusunun taktiki girişləri ilə uğurları ilə anbağın fəxr edirdi və nəhayət 8 noyabrda Şuşa azad olundu. Səhər saat 10 radələrində Prezident İlham Əliyev Şuşanın azadlığını, azad olunduğunu elan elədi Şəhidlər Xiyabanında. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Rəsul müəllimi görüntülü yığdım. Görüntülü yığıb bu məlumatı verdim. Rəsul müəllim də sevinclə bir duyğusallıq sanki bir-birinə qarışmışdı. Və mən 11 illik münasibətdə olduğum adamı heç zaman kövrək görməmişəm. İlk dəfə idi gözləri dolmuşdu. Oradakı o sevinci mən sadəcə sözlə izah edə bilmərəm. Və dərhal mətbuatdan biri, Reaksiya TV, Rəsul müəllimin Şuşanın azad olmasına bağlı münasibətini öyrənmək istəyirdi. Mən Rəsul müəllimə dedim, Rəsul müəllim ki, indi yox, bu dəqiqə yox. Yəni, o kövrək tonda çıxmaq istəmirdi və bu səbəbdən biz qərarlaşdırdıq ki, görüntüsüz olsun. Rəsul müəllim ki, yəni, ola bilər, özümü kontrol edəməyim, bu doğru olmaz. Və razılaşdıq, Rəsul müəllim ilk dəfə efirə səslə çıxdı. Mən də sizi və bütün Azərbaycan xalqını, o hələ anadan olmamış, anaların bəhrində olanlardan tutmuş, bu gün axırıncı nəfəsini alıb, o dünyasını dəyişənlərə qədər hamısını təbrik edirəm. Bu bizim Azərbaycan üçün fövqəladə bir qələbədir. Qələbə ilə bağlı təbrikini və təəssüratlarını Prezident İlham Əliyevə ünvanladığı məktubda da geniş qeyd edib. O göstərdi ki, siyasi məqsədlər və hədəflər fərqli ola bilər, amma mövzu vətəndirsə, hamılıqla Ali Baş Komandanın ətrafında birləşməyi bacarmalıyıq. Həmçinin Rəsul Quliyev Prezident İlham Əliyevə ünvanladığı təbrik məktubunda dövlətimizin inkişafına da toxunub. O bildirib ki, Azərbaycanın daha da güclü dövlətə çevrilməsi üçün hərbi sənaye zavodlarını inşa etmək, konstitusiya islahatları kimi bir sıra məsələlərin həyata keçirilməsi mühüm əhəmiyyət daşıyır və bütün bunlara Müzəffər Ordunun Ali Baş Komandanı məharətlə nail ola bilər. Prezident Əliyev mənim üçün ən hörmətli prezidentdir xalq arasında. Prezident Əliyev Azərbaycanın 18% torpaqlarının azad edilməsinə rəhbərliyə edir. Özə çox qısa müddətə, qısa müddətə heç iki ay yox olmuyordu. Prezident Əliyev, İlham Əliyev, Azərbaycan xalqının qəhrəmanıdır. Mən məsələn bir də təşkil edirəm. Mənim heç vaxt ağlıma gəlməzdi ki, belə tezliklə o torpaqlar azad olmalıdır. Mən fikirləşirdim ki, o torpaqların azad olunmasını mən görməyəcəyim. Bir saat belə fikirləşirdim. Ona görə belə bir 40, qısa müddətdə, 44 gün müddətində torpaqların belə sürətlə, az iki ilə azad edilməsi bu həddən artıq böyük bir rəşadətdir. Canı dildən Azərbaycana həqiqətən də millətini sevərək, dövlətini sevərək çalışmaq istəyən bir şəxsiyyət olaraq Rəsul Quliyevə ehtiyac var və Rəsul Quliyevin gəlişi çox vacib bir məsələdir. Allah ona can sağlığı versin, nə deyim, yəqin ki, vaxt gələr, yəqin vətənə ha vaxtsa dönəcək. Uzun ömür arzulayıram, Allah verdiyi ömrü ləyaqətlə yaşayıb, mən deyərim, elə bundan sonra da ləyaqətlə yaşasın. Mən əminəm, vətənimdə ondan görüşmək istəyərdim. Çox darıxıram, kövrəlirəm. Yolu gözləyirəm. Çəkməm bunu. Çəkməm bunu. Zamanmışaram da o gəlsə.
təzədən ömrüm gələr. Həyatım gələr. Rəsulun Azərbaycanda olmağı lazımdır. Hökumətə lazımdır. Rəsul müəllimin Azərbaycana gəlməyi, sahə üzrə yaxşı məsləhətlərin verilməsi, Azərbaycanın iqtisadi cəhətdən inkişafına böyük töhfə olur. Söhbət düşmüşkən bir şeyi də xatırlatmaq istəyirəm ki, Azərbaycanda kontraktların bağlanması başlanmışdı. Rəsul müəllimin narahatçılığı var idi ki, ölkədə neft-arıma zavodlarında inkişafı lazımdır, neft-kimya sənayesini gücləndirmək lazımdır. Bundan ötürü xam neftin müəyyən bir hissəsi ölkədə saxlanılması məqsədə uyğundur. Ona görə ki, hasilat düşə bilər. Uzaq görənliyinə bax, indi hasilat 6 milyona yaxındır. İllik hasilat dövlət neft şirkətini. Ölkədə isə neft ayırma zavodunun rekonstruksiyası gedir. Hələ təzəsini tikmək istəyirdilər, gördülər neft çatmayacaq. Ona görə də saxladılar və bugün o sözə böyük ehtiyac var. Deyirlər tarix nə zamansa yazılacaq bir romana, roman isə nə vaxtsa vaqe olacaq. Tarixə bənziyir. Zaman göstərdi ki, Rəsul Quliyevi romana bənzəyən tarix içərisində yaşayıb fəaliyyət göstərən şəxsiyyət kimi dəyərləndirməliyik. O, ömrünü ləyaqətlə yaşayan, öz prinsiplərindən heç vaxt vaz keçməyən, ən ağır şərtlərdə də inandığı dəyərlərə sadiq qalan bir şəxsiyyətdir. Onun bütün fəaliyyətinin əvvəli də, sonu da Azərbaycanla bağlıdır. Biz də Rəsul Quliyevə görmək istədiyi Azərbaycanı arzulayaraq burada nöqtə qoyuruq. Daha doğrusu, 3 nöqtə. Çünki inanırıq ki, onun həqiqi qiymətini tarix verəcək, mütləq verəcək.